Bəs bu yüzüyünü mən bilmirəm nə qarım. Dərdimi kimə deyim. Mən xaş edirəm artıq dərəcədə. Bax, bu Elvin İbrahimov gəlib polislə qardaş, etiraf edir. Bax, bu qərardır. Bax. Bir müddət öncə kanalımıza Uzar rayon sakini Kamil Qasımov müraciət edərək bildirmişdi ki, onun avtomobili tanışı tərəfindən alınıb və başqa şəxsin adına borc qarşılığında keçirilib. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı kömək istəmişdi. Bugün isə Kamil Qasımov kanalımıza xoş xəbərlə geri dönüş etdi. Belə ki, onun şikayəti yayımlandıqdan sonra Uzar rayon polis idarəsi tərəfindən araşdırmalar başlanıb və problem öz həllini tapıb. Daha ətraflı öz dilindən eşidək. Bir müddət bundan öncə mənim problemim var idi. Bu problemlə bağlı kanal 13-ə müraciət eləmişdim. Təşəkkürümü bildirirəm kanal 13-ün rəhbərinə. Çox sağ olsun, dəstək oldular mənə. O cümlədən Uzar rayon polis rəisinə öz təşəkkürümü bildirirəm. Çox gözəl insandır. Çox gözəl qarşıladı məni. Çox sağ olsun. Və o cümlədən onun əməkdaşlarına, bölmə rəisinə təşəkkürümü bildirirəm. Çox sağ olsun. Haqq ədalətli bərpa elədilər. Yaxşı ki, belə insanlar var bizim Uzar rayonunda, çox sağ olsunlar. Yenə də mən kanal 13-ün əməkdaşlarına, rəhbərliyinə öz təşəkkürümü bildirirəm, çox sağ olsun ki, mənə bu işdə dəstək oldu, çox sağ olsun. O cümlədən bizim Azərbaycan xalqına yəni dəstək oldu bu kanal 13, çox sağ olsun.